Salam, hər vaxtınız xeyir olsun. Mən Sərvər Rəşidov. Figurların sahəsi bölməsinin mövzusunu abi deyorsan devam edirik. Birinci sualımız AB 4 verilibdi. BC 3 verilibdi. CD 2 kökdə 3 verilibdi. 4 bucaqlının sahəsini soruşur. C-ni A-ya birləşdiririk. 4 bucaqlının növünü bilmədiyimizə görə sahəsini tapa bilməyəcək şagirdlər. 3, 4, Pifagor teoremindən bura 5. Çünki B bucağını 90 dərəcə veribdi. Daha sonra AD'ye x koyup CD A üç bucağına Pifagor teoremi tətbiq edirəm. 2 kökdə 3'ün kvadratı deməli 2 kökdə 3'ün kvadratı topla x kvadratı bərabərdir 5'in kvadratı 12 plus x kvadratı bərabərdir 25. 25'dən çıxdıq 12'sin. Qaldı 13. X-də bərabər oldu mu? Kökdə 13. Deməli, biz ne edəcəyik indi? Hər bir 4 bucaqlının ayrı aralıqlı sahəsini tapacağıq. Deməli, hər bir 4 bucaqlının, daha doğrusu, hər bir 3 bucağın ayrı aralıqlı sahəsini tapacağıq. Əvvəlcə, bu 3 bucağın sahəsini tapsaq, ne edəcəyik? Düz bucaq, bucaq olduğuna görə katetlər hasının yarısı. 3 vur 4 bölü 2. 6. Daha sonra, aşağıdakı düz bucaq, bucağın sahəsini tapmağa çalışsaq, katetlər hasının yarısı. Artıq bir x-i tapmışaq, kök altında 13. 2 kökdə 3 vurulsun, kök altında 13 bölü 2. Düz bucağın sahəsi katetlər hasının yarısı. Deməli, 2-lər getdi, kök altında 39. O zaman ABCD 4 bucağının sahəsi, bu 2 dənə düz bucağın sahələrinin cəmi deyil mi? 6 topla, 6 topla, kök altında 39. Yəni, C variantı. Deməli, nə edirik? 4 bucağının 2 dənə düz bucağı bölüb, ayrı-ayrı sahələrini topladıq. Düz bir açıq bucağın sahəsi katetlər hasının yarısına bərabərdir. İkinci sualımız düz bir açıq bucağın iti bucaqlarından biri 60 dərəcədir. Bu olsun bizim düz bir açıq bucaq. İti bucaqlarından biri 60-dirsə, öbürsü 30-dur. Bura 60 desək, bura 30 olacaqdır. Və hipotenuzu 2 kökdə 3-dür. Hipotenuzu 2 kökdə 3-dirsə, 30 dərəcə bucaq qarşısındakı katet hipotenuzun yarısına bərabərdir. 2 kökdə 3-ün yarısı kökdə 3. 30-un qabağını tapdıq. 60 dərəcə bucaq qarşısındakı katet 30-un qarşısındakı kateti kökdə 3-ə vurmaqla tapılır. 30-un qarşısındakı katet kökdə 3-dür. Onu da kökdə 3-ə vuracağıq, alınacaq 3. 60-un qabağı 3-dür. Bu düz bir açıqların sahəsi katetlər hasilinin yarısıdır. 3 vur kökdə 3 bölü 2. Yəni B variantı. Bütün düz bir açıq bucaqların sahəsi katetlər hasilinin yarısıdır. Rəhlənmiş hissənin sahəsini soruşur. Rəhlənmiş hissə gördüyünüz kimi şagirdlər bu necə üç bucaqdır? Kör bucaqlı üç bucaqdır. Harda bildik kör bucaqlı üç bucaqdır? B təpəsindən hündürlüyü endirsək, B təpəsindən hündürlüyü endirsək, bura kəsinliklə itidir. Düz bir açıq bucağın bir bucağı 90-sı dizəyi bucaqları itidir. İtinin də qonşu kəsinliklə nədir? Kördür. Deməli, rəhlənmiş bucaq kör bucaqlı bucaqdır. Aydın oldu. İndi, bura 60 dərəcədirsə, bura 30 yazıram. 30-un qabağı 12 kökdə 3-ün yarısı. 6 kökdə 3-dür. 60-ın qabağı 30-un qarşısını kökdə 3-ə vuracaq. 6 kökdə 3-ü kökdə 3-ə vuracaq. Tapacaq BH-ı. 60 dərəcəli xasiyyə ilə BH-ı tapıram. Elədim 18. BH oldu 18. Bax, bu kör bucaqlı üç bucağın hündürlüyü kənarda olur şagirdlər. Kör bucaqlı üç bucağın hündürlüyü çöldə olur, kənarda olur. O zaman bu üç bucağın sahəsi 2-də 1 AH-la tapıram. Bu üç bucağın oturacağı 10-dur. Hündürlüyü isə bu kənarda çəkilmiş 18 onun hündürlüyüdür. Kör bucaqlı üç bucağın hündürlüyü kənarda olur. S bərabərdir 2-də 1 AH-la tapıram onun sahəsini. 2-də 1 A dediyimiz oturacaq 10-dur. Ona endirilmiş hündürlükdə kənarda 18-dir. Yəni cavab olur 90. B variantı. 4-cü sualımız. Deməli belə ABK üç bucağının sahəsini soruşur. ABK. Bura 30 dərəcədirsə, bu şəkli böyüdəcəm, işləyəcəm şagirdlər. 4 nömrəli sualı. Bura 30-dursa kəsinliklə bura 60-dır. 60-ın qonşusu 120-dir. Bu üç bucaq bərabər yanlı işarəsi qoyubdur. O zaman bərabər yanlı 120 dərəcəli üç bucaqdır.
İtim uzakları 30-30 olacaktı. Bərəbər yanlı üç bucağın tepe bucağı 120 derece olarsa, onun oturacağı yan tarafın köşkleri üstünde beraberdir. Bu beraber yanlış bucağın oturacağı 24'tür. 24 yan tarafın köşkleri üstünde beraberdir. Yani AK'nı köşkleri üçe vuranda 24 alınıp. Beraber yanlış bucağın tepe bucağı 120 derece oranda olur bu. AK beraberdir 24 böl köşkte 3. 24'ü sürat emekrezi köşkleri üçe vursaq. Eləcək 8 köşkdə 3. Deməli, biz AK'ın tapdıq nə qədər? 8 köşkdə 3. Bura oldu 8 köşkdə 3. Artıq baxıram bu düz bucaqlı üç bucağa. Bu düz bucaqlı üç bucağın iti bucağı 30 dərəcədir. İti bucağı 30 dərəcədir. 30 dərəcə bucaq qarşısını şikayət edir. Hipotenuzun yarısına bərabərdir. Hipotenuz 8 köşkdə 3 isə yarısı olacaq 4 köşkdə 3. 60 dərəcə bucaq qarşısında şikayət et. Digər katetin köşkləri üç misli. 4 köşkləri üçün köşkləri üç misli. Oldu mu 12? Burada oldu 12. ABK üç bucağının sahəsini soruşur. ABK düz bucaqlı bucaq olduğuna görə sahəsi katetlər hasilliyi yarısı. Yəni 12 vur 4 köşkdə 3 böl 2. Olacaq 24 köşkdə 3 A variantı. Belə. 5-ci sualımız düzün 6 bucaqlıdır. Düzün 6 bucaqlıdırsa BD onun kiçik diaqonalıdır. BF onun kiçik diaqonalıdır. DF onun kiçik diaqonalıdır. BC 6'dır. BC tərəflidir. Tərəf 6'dırsa 6 bucaqlının bir daxili bucağı 120 dərəcə olduğuna görə kiçik diaqonal olacaq 6 köşkdə 3. Həmçinin qaydaya görə 6 bucaqlının kiçik diaqonalı tərəfin köşkdə 3 mislinə bərabərdir. 6 köşkdə 3 düzün 6 bucağının bütün tərəfləri 6'dır, bütün tərəfləri bərabərdir. Bu diaqonalda oldu 6 köşkdə 3. O zaman gördük ki, bu içərdəki 3 bucaq bərabər tərəfli 3 bucaqdır. Bu 3 bucaq bərabər tərəfli 3 bucaqdırsa, onun sahəsini soruşursa, bərabər tərəfli 3 bucağın sahə düsturu A kvadratı kökdə 3 bölünsün 4 düsturu ilə tapılır. A kvadratı, yəni 6 kökdə 3-ün kvadratı vur kökdə 3 bölünsün 4. 6 kökdə 3-ün kvadratı eləyir 108, 36 vurç eləyir. Vur kökdə 3 bölünsün 4. O da eləyir 27 kökdə 3 A variantı. 6-cı sualımız medianlardır. 2 median üçün qayda yoxdur. Amma 3 dənə median seçsək, 3 dənə median 3 bucağı bərabər sahəli 6 dənə 3 bucağı bölür. Burada 6 dənə 3 bucaq var. 6-sının da sahəsi bir-birinə bərabərdir. Median xassəsidir. 1 median 2 bərabər sahəli 3 bucağa bölür. 3 median 6 bərabər sahəli 3 bucağa bölür. Ümumi sahə 150'dir. Onda 6S bərabərdir 150'dən. 1S tapırıq 25. Soruşu rəhlənmiş sənsə. Rəhlənmiş sənsə sinəsindən S var, 2 dənə S var. 2-ni vururam 25-ə 50 Y variantı. 7-ci sual. Deməli, OK 2-dir, yəni çevrənin radiusu 2-dir. BC 4'tür, BC 4'tür, AD 6'dır. İstənilən 4 bucaqlının qarşısında, istənilən 4 bucaqlının daxilində çevrə varsa, qarşı tərəflərin cəmi bərabərdir. Yəni A plus B bərabərdir 6 plus 4'ə, qarşı tərəflərin cəmi bərabərdir. Belə çıxır ki, A plus B 10'dur. Onda bu 4 bucaqlının perimetri nə qədərdir? Bu 4 bucaqlının perimetri A topla B topla 4 plus 6, 4 tərəfin cəmidir də. Zaten A plus B 10'dur. Bu da 10. Demek ki, 4 bucaqlının perimetri 20'dir. Bütün ixtiyari 4 bucaqlılar için, bütün 4 bucaqlılar için belə bir sahə düsturu var. 2'də 1 PR. 2'də 1 PR. Yəni, 2'də 1 vurulsun perimetr, yəni 20, vurulsun R. R'də daxil seçmiş çevrənin radiusudur. Bunu bütün figurlar için istifadə edilməyir. Hatta çox bucaqlılar için, 10 bucaqlı için, 8 bucaqlı için, 12 bucaqlı için. 12 bucaqlı üçün də. Düzgün çox bucaqlı oldu, olmadı. Bu düstur yeganə düsturdur ki, bütün figurlar üçün keçərlidir. 2-də 1 PR. Deməli, 2-də 1 20 vurulsun. R-də dedik, radius 2 verilibdi onsuz da bizə. O da cavab oldu 20 B variantı. 8-ci sualımız bərabər yan trapesiyanın orta xətti var, diaqonalı var, sahəsini soruşur. Bərabər yanlı trapesiyanın şagird balalar, körpə quzular.
diqqətinə qulaq asının cinizi maraqlı sualdır. Orta xətti diagonalı 25-dir. Diagonalı 25-dir. Bərabər yanlı trapesiyadır. Bunun orta xətti 15-dir sahəsini soruşur. Şagirdlər, sizə bir dənə maraqlı bir fakt deyəcəm, ispatında verəcəm. Ola bilsin, əvvəlki 4 bucaqlı mövzusunda demişim. Bərabər yanlı trapesiyada bir ədəd hündürlüyü endirdikdə, bu hündürlüyün oturacaqdan ayırdığı bu böyük parça həmişə orta xəttdə bərabərdir. Bərabər yanlı trapesiyada bir dənə hündürlüyü endirdikdə. Orta xətt 15-dir, sonra bu parça da 15-dir. Pifagor teoremindən H kvadratı bərabərdir 25-in kvadratı çıx 15-in kvadratı. Oradan da H tapılacaq 420, H oldu 20. Trapesiyanın sahib üstündə A plus B bölü 2 vur H deyil, yəni orta xəttin hündürlüyü hasil deyil, onunsa orta xətt bizdə hazır var idi 15, hündürlüyü də indi tapdıq 20, cavab oldu 300. 300 B variantı. Bərabər yanlı trapesiyada mən indi burada göstərirəm. Bərabər yanlı trapesiyada bir dənə hündürlük endirəndə o parçanın orta xətti olduğu deyəcəm. Bura ümumilikdə A desək, bura balaca oturacağı B desək, bura da B-dir. Onda bura olur A çıx B. Bunu demişdim mən 4 bucaqlı. Bundan 4 bucaqlıların sınağında demişdim mən sınağında. Onda bura da A çıx B bölü 2 olur. Biz dedik ki, bir dənə hündürlüyü endirəndə hündürlüyün ardığı böyük parça orta xəttə bərabərdir. Yəni, bax, bu böyük parça budur. Sol tərəfdəki trapesiyaya baxın. O zaman A çıx B bölü 2 ilə nəyə cəmləməliyik? O B-ni. Bununla bunu cəmləməliyik ki, görək düz çıxırma. A çıx B bölü 2 istəyirək B. O da oldu 2-də A çıx B topla 2B. O da oldu A plus B bölü 2. Gördüyünüz kimi bu böyük parça, bu HD. Orta xəttdə bərabərdir. Aydın oldu mu? Oldusa nə gözəl, olmadısa canınız sağ olsun. Yaxırda şeylər üçün ürəyinizi sıxmayın. 9-cu sual. Bunu elədik 300 bəli. AF, FD 4-ün içədir. Yəni, bura 4-i qız, bura 3-i qız verilibdir şərtdə. O dəqiqə B-ni deyə birləşdirir ki, 3 bucaq alınsın, 3 bucaqda tərəflər hansı nisbətdə bölünübsə, sahə də həmin nisbətdə bölünübdür. İndi bura 4x, 3x bölünübsə, onda bu sahə 4x, bu sahə 3x-dir. Diagonal BD-dir. Diagonaldan aşağı 7x-dirsə, diagonaldan yuxarı da 7x-dir. Paralelogramın diagonalı bərabər sahələrə bölür. İndi apıraq yerinə qoyaq. Bərabər deyir. B, C, D, F gör haradır. B, C, D, F. 10S-dir da şagirdlər. Baxın, B, C, D, F, 10S-dir. Bölünsün A, B, F. A, B, F-də gördüyünüz kimi 4S-dir. Onun bölünsün 4, S-lər getdi, 2 ixtisarlə, 5 bölünsün 2, D variantı. 10-cu sualımız bərabər yanlı trapesiyanın diagonalı 10 cm olub. Bərabər yanlı trapesiya çəkmək istəyirdim ki, çəkə bilmədim. Bərabər yanlı trapesiya çəkdik. Diagonal 10 cm-dir. Oturacaqla istəyəcə bucağı mələ gətirir. Bəli, düz deyirsiniz, 45 dərəcə bucağına gətirir. Bura 45 dərəcədir. Trapesiyanın diagonalının sahəsini tapın. Daha asan yol desəm, digər diagonalı çəkərəm. Bərabər yanlı trapesiyanın diagonalları bərabərdir. O, birisi diagonal da ondur. Hətta bu aşağıdakı üç bucaq bərabər yanlış bucaqdır. Yəni, bura 45 dərəcə bucağına gətirirsə, bura da 45 dərəcə bucağına gətirir. 45, 45, 90, onda bura qaldı 90 dərəcə. Bütün 4 bucaqlılar üçün, bütün 4 bucaqlılar üçün sahib üstürü var. 2-də 1, D1 vur, D2 vurulsun, sinus diagonal arasında qalan bucaq. Onda bu trapesiyanın sahəsi olacaqdır. 2-də 1, D1 də 10-dur, D2 də 10-dur, sinus 90 dərəcə diagonal arasında qalan bucaq. Sinus 90 dərəcədə 1-dir, 100 bölünsün 2, 50. Yəni B variantı. Hündürü yendirikdə eləmək olar. Niyə məsləhət görəm, bundan işləyin? 45-in yerində 15 versə, hündürlüyü endirməklə işə yaramayacaqdır. Yəni ki, bu qaydanı öyrənir ki, bərabər yanlı trapesiyada, bax, bu üç bucaq da bərabər yanlıdır, bu yuxarıdakı üç bucaq da bərabər yanlıdır və trapesiyanın diagonalları oturacaqdan eyni bucaqları ayırırlar. Burada bərabər yanlış bucaq qalır, bu bucaq tapılır. 2-də 1, D1, D2 üçün sahə bütün 4 bucaqların sahəsini tapmağa işə yarayır.
11-ci salmız düz bir zahlış bucaqdır. Bir de qəşək düz bir zahlış bucaqdır. Şeş qəşək yaraşıqlı görünsün. Əla. İti bucağın tənbəllərini, iti bucaqdan bir dənə tənbəllərini çəkdik. Qarşıdakı kateti düz bir zahlış bucaqdır. Tənbəllərini çəkmişik. Bu kateti 4 və 5-ə bölür. Bura 4 cm-dir, bura 5 cm-dir. Tənbəllər varsa qalaşdırma var. Tənbəllərini bu 4-ə bitişik hissə 4x'i, 5'e bitişik hisse 5x oldu mu? Şimdi Pisagor teoremine x takacağım, sonra sahaya takacağım. Pisagor teoremini tətbiq eləyək. 4x'in kvadratı topla 9'un kvadratı beraberdir hipotenuzun kvadratı. 5x'in kvadratı. 16x kvadratı topla 81 beraberdir 25x kvadratı. 25'ten 16'sını çıxdıq. 2 tapıldı 3. X'in yerine 3 qoysaq görərik ki bu katetimiz nə qədərdir? 12'dir. Bu katetimiz ümumiyyətlə nə qədərdir? 9'dur. 4'dən 5. Üç bucağın sahəsini soruşur. Düz bucağın sahəsi katetlər hasılının yarısı. Cevap olur 54 C variantı. Deməli 11 idi bu 12-ci sual. Rombun diagonallarının cəmi 16'dır. Yəni rombda D1 topla D2 16'dır. Perimetri rombun bütün tərəfləri bərabərdir. 4A bərabərdir 24-də A tapıldı 6. Tərəf 6'dır. Sahəsini soruşur. Rumpda sahə diagonallara görə diagonalların hasilinin yarısıdır. Bu D1 topla D2'nin kvadratı yüksəldirəm ki, D1 kvadratı topla D2'nin kvadratı rumpda 4A kvadratına bərabərdir. Ona görə bərabərliyin sağ tərəfini, sol tərəfini kvadratı yüksəldirəm. Oldu D1'in kvadratı topla D2'nin kvadratı topla 2D1 D2. 2AB'ni unutmayın. Bərabərdir 256. D1'in kvadratı topla D2'nin kvadratı nəyə bərabərdir rumpda dedik? 4A kvadratı. 256 kalıp yerinde. A da 6'dırsa 4 vurulsun 36 olacak. A'nın yerine 6 koyduk. 2D1 D2. 256'dan çıkacak 144'ü. 2D1 D2 beraberdir. 256'dan 144'ü çıksak 2, 1 ve 112. D1 D2 ne oldu? 112 bölü 2, 56. Rombun sahəsi diagonalların hasilinin yarısına bərabərdir. Yəni 56 bölü 2, 28 A variantı. 13-cü sualımız oturacaqları 3 və 5 olan trapesiyanın yan tərəfi 10'dur. Bərabər yan trapesiyada oturacaqlar 3 və 15'dir. Yan tərəfi 10'dur, burada 10'dur. Sahəsini soruşur. Hündürlüyü endirirsən. Hündürlüyü endirirsən. 3 düşdü bura. 15'in 3'ü getdi. Qaldı nəsə 12. Bura olacaq 6-6. Pisagor teoremindən 10-6. Pisagordan bura tapılır mı 8? Trapesin sahəsi aşağı oturacaq, yuxarı oturacaq. Topla böl 2 vur. H'dan insəli 8'dir. Deməli 18 vur 4. Olacaq 72 A variantı. 14-cü sualımızda ABD üç bucağının sahəsini soruşur. AD verilibdir 12, BC verilibdir 15. Bu üç bucağın sahəsini soruşur. Bax, bu üç bucağın sahəsini soruşur şagirdlər. Bu üç bucağın hündürlüyün endirsən var ha. Hündürlüyün endirsən. Baxsanız siz bu üç bucağa 30 dərəcəli qayda ilə bu hündürlüyü tapmaq olar. Nə olsun ki, bu böyük üç bucaqdır. Olsun da 30 dərəcə bucaq qarşısında çıxar edir. Hipotenuzun yarısına bərabərdir. Yəni 15'in yarısı 7,5'dir. İndi rəhlədiyimiş bucağın hündürlüyü 7,5'dir. Oturacağı da 12'dir. A'sı 12'dir. H'ı da 7,5'dir. Üç bucağın sağ üstü, bütün üç bucaqların sağ üstü. 2'də 1 A'dır. 2'də 1 oturacaq 7,5 vurulsun. Hündürlük 12. Daha doğrusu oturacaq 12 hündürlük 7,5 yerini dəyişəcəyiz. 12 ən çıxıca getdi. 7,5 vurulacaq 6. 30, 42, 45.
Belə oldu cevap 45. 30 dərəcəli xassə 15'in yarısı 7,5. Düz bucağının sahəsi 108'dir. Uzunluğu 12'dir. Bu düz bucağının sahəsi 108'dirsə, düz bucağının sahəsi bilirsiniz ki, S bərabərdir AB'dir. 108 bərabərdir. A vurulsun. Uzunluğu da 12'dir. Onda düz bucağının 108'i böləcəm. 12'ye tapacağım N. Deməli 9. Bəli, 9 olur. Deməli bir dənə düz bucağımız var. Qəşəng maraqlı düz bucaqlı çəkək bir dənə. Maraqlı olsun. Aha. N 9'dur, uzunluğu 12'dir. Bu düz bucağının tərəflərinin orta nöqtələrini birləşdirsək, alınan fiqurun perimetrini tapın. Düzdür, bunu praktiki yolla eləmək olar. Amma belə bir qayda var ki, istənilən dörd bucağının tərəflərinin orta nöqtələrini birləşdirdikdə paraleloqram alınır. Bu paraleloqramın perimetri verilmiş dörd bucağının diaqonallarının cəminə bərabərdir. 8-ci sinif mətbəx dərsində də var, praktiki yolla isbatı da var, orta xəttdən isbatı var. Bu düz bucağının diaqonalı Pifaqor ədədlərinə görə 9, 12, 15'dir. Bu düz bucağının diaqonalları bərabərdir deyə o birisi 15'dir. Qayda deyir ki, bunun tərəflərinin orta nöqtələrini birləşdirəndə paraleloqram alınacaq. Xüsusi halda rompta alına bilər. Nə alınırsa alınsın. O dörd bucağının perimetri bizə verilən düz bucağının diaqonallarının cəminə bərabərdir. Bizə verilən düz bucağının diaqonalları 15 tapdıq. 15 topla 15, 30 A variant. 16-cı sual BOC-nin sahəsi 4'dür. Düzgün 6 bucaqlıdırsa, mərkəzi bütün təpələrə birləşdirəndə 6 dənə bərabər sahəlmiş bucaq alınmalıdır. Baxın, görün, həqiqətən də alınırmı? Hər bir mərkəzi düzgün 6 bucaqlıda, daxili xasiyyətlərin mərkəzində bular. Təpələrə birləşdirəndə 1, 2, 3, 4, 5, bəli, 6 dənə bərabər sahəlmiş bucaq alınır. Bunun BOC, bir dənəsinin sahəsi 4'dür. Bir dənəsinin sahəsi 4 verilibdir. A, B, O, F. A, B, O, F. Topla D, Y, O, C. Yəni, bizdən elə bir ki, A, B, O, F rəhlənmiş hissənin biri 2S-dir. Topla D, Y, O, C. O, birisi də 2S-dir. Yəni, anlayacağınız bizdən 4S-i soruşur. S-də 4 olduğuna görə 4 vurulsun 4. Cavab olacaq 16. 17-ci sual. 3 sualın A-M medianın B-M medianına perpendikuliyadır. Əgər birinci sual, əgər üç bucağın M1 medianı M2 medianına perpendikulyardırsa, onun sahəsi üç bucağın sahəsi 3/2 M1 M2-dir. 3/2 M1 M2. Yəni 3/2 vurulsun 6 vurulsun 4. 24-ü böldük 3-ə. 8 vur 2 16. Bir cavab oldu. Bir yoldan 16 oldu. İkinci yol isə praktiki usuldur. Bucağın iki tane medianı birbirine neymiş? Perpendikulyar imiş. Görürsün bunu. Perpendikulyar imiş. Bildiğin perpendikulyar. Bucağın medianı, obüs medianına perpendikulyardır. Yani medianların arasında kalan bucağ 90 derecede. A, E, A, B, S üç bucağının A, M medianı BN medianına perpendikulyardır. Çox gözəl. Medianlar ikinin birə nisbətində bölündüyünə görə bura 2 qıs, bura x desək, onda AN medianda 6 olduğuna görə 2 qıs plus x bərabərdir 6-ya. 3 x bərabərdir. Praktiki yoldan işləyirəm. Həlli tələb olunan sual olarsa 2, x-in yerinə 2 qoyanda bura olur 4. Bura olur 2. Digər median 4'dür. 2 y, y desək. Digər median uzunluğu 2 y plus y'dir. 3 y bərabərdir. 4'e y bərabərdir. 4 bölünsün 3. Bura oldu 4 bölünsün 3. Bu 3 bucağın 3. medianını seçsək. Demişdik ki 3 tane medianın 3'ünü seçəndə 6 tane bərabər sahəlmiş bucaq alınır. 6 dənə nə alınmış? Bərabər sahəlmiş bucaq alınır. İndi mən bu yox. Bir cə saniyə səbir olun, lazım olmayan yerə silim. Artıq bura kimi yəqin anlamış olarsınız. Aha, 6 dənə bərabər sahəlmiş bucaq alınır. Biz görürük ki, bu üç bucaqlardan biz nə var ya bu?
Bu sahardan biz birinin sayesini tapabiliriz. Misal üçün, buranın sayesini tapabiliriz. Bu üç buzaq necə üç buzaqdır? Düz buzaq, üç buzaqdır. Tapa buzaq görürsün 90 dərəcədir. Katetlərdə üçlə, üçlə, dörtlə, üçlə, dörtdür. O bir dənə onun bir dənəsinin sayesi olacaq. Katetlərin hasılının yarısı. 4, 4, 3'de 4 bölünsün 2. Bu cürel edilmiş bir saniye, 3 bir saniye, düz bir saniye, 3 bir saniye, sayısı katetleri hasilinin yarısıdır. 4 ile 2 ixtisal getdi, 2 vuruldu sürede 3'de 8. Onun bir denesinin sayısı 3'de 8. Onda ümumi sayını tapmak için ne yapacağım? 6 ile sayı var, 6'ya vuracağım. 6'ını vuracağım 3'de 8'e. 3'de 8'e. O da cevap olacak 16. O da ikinci üsul həlli, praktik üsulundan həlli. 18-ci sualımız sahəsi 48 olan eni uzunluğunun 75%-nə bərabər olan düz buzaqla. Düz buzaqlının eni uzunluğunun 75%-dir. Çox maraqlıdır ki, niyə belədir? Düz buzaqlının eni uzunluğunun 75%-dir. Eni uzunluğunun yəni uzunluğuna x desək, en olacaq x-in 75%-i. X bölü 75 bölü 100. Yəni, ixtisal geçsə 4-də 3x. 4-də 3x. Uzunluq x-dirsə, en 4-də 3x-dir. Sahəsi 48-dir. Biz buzağın sahəsi s bərabərdə AB-dir. Yəni, eni vururam uzunluğa. Yəni, 4-də 3x-i x-ə vuranda 48 eləyir. Buradan x kvadrat bərabərdə 48-i böləcəm 4-də 3-ə. 48-i 4-də 3-ə bölmək 3-də 4-də vurmaq deməkdir. X kvadrat bərabər olacaq burada 64-də. X tapıldı neçə? 8. X 8-dir. Perimetrin soruş. X-in yerinə 8 qoysaq, bura olur 8. X-in yerinə burada 8 qoysaq, bura olur 6. 6, 8. Perimetrin nə oldu? 2 dənə 6, 2 dənə 8. Yəni 28. 18-ci sual belə getdi. 19-cu sual. Düzgün 8 bucaqlıdır. Düzgün çox bucaqlıların hamısında şagirdlər. Mərkəzi bütün təpələrə birləşdirəndə sahələri bərabər olan 3 bucaqlar alınır. Həmişə. Deməli, mərkəzi bütün təpələrə birləşdirilmiş şagirdlər. Diqqətini izləyin. Birləşdirdik. O zaman hər birinin sahəsi bərabərdir. Rəhlənmiş zənisə S düşdü. 3 S düşdü. ABCD o 21'dir. ABCD o 3S. 3S düşen hissə 21'dir. Onda S'in biri 7'dir. AHGFYDO. AHGFYDO. Bizden o A hissənin sayısını soruşur. 1, 2, 3, 4, 5. Bizden 5S soruşur. 5'de vururum 7'ye 35. 20. sual. Katetlerin cəmi 15. Pitonuzu 14 olan düz buzaq buzaq. Düz buzaq 3 buzaqdır. Katetlərinin cəmi verilibdir. Katetlərini bilmirik. Hipotenuzu 14'dür. Biz bilirik ki, aynan B'nin cəmi 15'dir. Sahəsini soruşur. Düz buzaq buzağın sahəsi katetləri hasilinin yarısına bərabərdir. Yəni, AB'ni tapsaq, suala cavab verəcək. O zaman Pifagor tətbiq edirəm. Düz buzaq buzaqda katetlərin kvadratları cəmi bərabərdir mi? 11 hipotenuzun kvadratı, yəni 196. Bir tərəfində bu düsturun bundan ifadəsi var mı? A kvadratla B kvadratın düsturu A plus B'nin kvadratı çıx 2AB xatırlayırsınızsa. O zaman bunun yerinə bu düsturu təkrar yazdım. A plus B'nə 15 qoyacağım. A plus B'nin yerinə 15 qoysanız olacaq 225 çıx 2AB bərabərdir 196'ya. Buradan 2AB bərabərdir 225'dən çıxacağım 196'sını. Buradan 2AB bərabərdir. Deməli, 9 qaldı 21. 21-dən 19-un çıxanda nə qalır? İkisi. AB oldu 2. 225, 14-ün kvadratı 196. Buradan da AB bərabər olacaq 29 bölünsün 2. Düz buzaq buzağının sahəsi katetlər hasilinin yarısına bərabərdir. S bərabərdir AB-nin yarısı. Yəni, AB 29 bölü 2-dir. AB budur. Yəni, onun da yarısı. Yəni 29 bölünsün 4 olacaq. O da 6 dəfə 4-ün 24, 7 dəfə 4-ün 7 tam 125. Cavab oldu 7 tam 25. Bir dənə baxım görüm səhv getmədi.
Katetlerin cəmi 15'dir, bitonuz 14'dir. Kvadratlar cəmi Pifakor 14'dir, kvadrat 196. Üstüne göre A plus B'nin kvadratı çıx 2 AB'dir. 225'den çıxdım 196'sın. 4, 9, bəli 29'du. 29 2'ye böldü. Onu tərdən 2'ye böldü. Düz. Şu 23 sualda belə bitdi. Növbəti videoda görüşmək ümidiyle. Sağ olun.